Hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Bu gün Xırdalanda, Köhnə Xırdalanda, polisin arxasında iki otaqlı heyəti satılır. Bu bizim həyətimizdir. Yine olsun yüzümüzde bir de yetişir. Niye götüre gelsin? Bu birinci otaqdır. Aboyzad vurulacaq bura. Bura ikinci otaqdır. Həvansız işlər gedir. Bura mətbəxdir. Bura hamam tualetidir. Qazı suyu işığı daimidir. Qiyməti 27 min manatdır. Sənəti qiymətləndirmə sənətdir. Zəncirə görə çox sağ olun. Kanala abunə olmanızı unutmayın.